sabahdan etibarən ölkə ərazisində temperatur aşağı düşəcək. Bu barədə daha ətraflı Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Şöbəsinin rəisi Tükəzban Hacıyeva Riala məlumat verdi. Qeyd edim ki, artıq bugün axşam saatlərindən başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişəcəyi proqnozlaşdırılır. Qeyri-sabit hava şəraiti paytaxtda 22-sinə dək davam edəcək. Belə ki, hava şəraitinin yağıntılı olacağı gözlənilir. Yağıntıların arabir intensivləşəcəyi proqnozlaşdırılır. Şimal küləkləri üstünlük təşkil edəcək. Temperatura gəldikdə isə qeyd edim ki, paytaxtda temperatur iqlim normasından bir qədər aşağı olacaq. Ümumiyyətlə soyuq keçəcək. Bölgələrimizdə də hava şəraitinin qeyri-sabit keçəcəyi proqnozlaşdırılır. Bölgələrimizdə isə qeyri-sabit hava şəraiti qeyd edim ki, 23-ünə dək davam edəcək. Qeyri-sabit hava şəraiti əsasən bugün axşam saatlarında şimal və şərq rayonlarından başlayacaq və yağıntı olacağı gözlənilir. Yağıntıların dağlıq ərazilərdə hətta sulu qarqar şəklində düşəcəyi də proqnozlaşdırılır. Bölgələrimizdə şərq küləyi əsəcək. Küləyin arabir güclənəcəyi də gözlənilir. Yağıntıların intensivləşəcəyi bölgələrimizdə də müşahidə olunacaq. Temperatur rejimi isə artıq ötən günlərlə müqayisədə bölgələrimizdə 5-8 dərəcə tədricən aşağı enəcək. Onu da qeyd edim ki, yağan yağıntılarla əlaqədar bəzi çaylarda suluğun artacağı proqnozlaşdırılır. Hətta Lənkəran Astara bölgəsinin bəzi dağ çaylarından daşqın keçəcəyi də ehtimal olunur. Qeyd edək ki, son günlərdə havanın temperaturu iqlim normasından 4 dərəcəyədək yüksək idi.